Yaşıl ürək və şirin qızıl layihələri çərçivəsində salınan bal meşəsi biznesin inkubasiyası modelinin tətbiqi vasitəsilə Lək kəndində yaradılan avtomobil təmiri sexi, Çoban Abdallı kəndində arıçılıq üzrə ailə biznesi. Bunlar BP şirkəti və onun əməliyyatçısı olduğu birgə layihələrdəki tərəfdaşlarının samuqda həyata keçirdiyi sosial icma əsaslı layihələrdir. Rayona təşkil edilən mediatur iştirakçıları bu layihələrin icra vəziyyəti ilə tanış olub, layihələrdən yararlanan sahibkarlarla görüşüblər. Qeyd edək ki, BP və tərəfdaşları ölkəmizdə bu cür layihələrin icrasını 2003-cü ildən başlayıblar. İndiyə qədər belə sosial investisiya layihələrinə 1 milyon dollardan artıq vəsait xərclənib. Biz bu layihələrimizdə istəyirik ki, o bizim obyektlərin yaxınlığında yaşayan, bizim yaxın qonşularımızın həyatlarında iştirak edək, onlar üçün yeni imkanlar, onlar üçün yeni bilgilər, səriştələr yaradaq ki, bundan sonra da onlar öz qonşuluğundan keçən bu obyektlərin, yəni Bakı, Tbilisi, Ceyhan kimi dünya miqyası layihənin birbaşa mənfəətini hiss etsinlər və həm də fəxr eləsinlər ki, onların qonşuluğundan belə böyük dünya miqyası layihələr keçir.